Kubadibadoğlu sıradan bir adam değil. Kubadibadoğlu İngiltere Üniversitesi'nde, İktisat Üniversitesi'nde ders deyir. Özünüz yaxşı bilirsiniz ki, oradakı əmək haqqı ilə buradakı əmək haqqı bir deyil. Təsəvvür edincə elə bizim bir 15-20 ildə qazandığımız o bir ayda qazanır. Və onun da pula ehtiyacı yoxdur. Dəyərli izləyicilər, Kanonsun efirindən sizləri salamlayıram. Efirdən mən Şamemin sizinləyəm. Qonağım isə istimaiyyət arasında tanınan müəllim Ənvər Ağamazadədir. Ənvər müəllim, xoş gördük sizi. Xoş gördük. Sizi də, tamaşaçıları da səmim qəddən salamlayıram. Təşəkkür edirəm Ənvər müəllim. Ənvər müəllim, bildiyiniz kimi bir neçə gün öncə ADİ sədri tanınmış iqtisadçı alim Qubadibadoğlu həbs olundu. Bildiyim qədər siz də bu hərəkatda təmsil olunursunuz. Necə düşünürsünüz, niyə Qubadibadoğlu'nu həbs etdilər? Qubadibadoğlu'nu, yəni mən ADİR'in bir üzvü kimi, yəni ADİR'in üzvü olmasam da belə bir vətəndaş kimi, Qubadibadoğlu'nu mən müdafiə etməyə həmişə hazıram. Çünki Qubadibadoğlu Azərbaycanın fəxridir. Öz qeyd elədiyiniz kimi, iqtisadçı alim, dünya şöhrətli iqtisadçı alimdir. Və onun həbsi ilə əlaqədar onu deyə bilərəm ki, o əlbəttə bir siyasi xadim idi, bir. İkincisi, müxalifət yönümlü siyasətçi idi. Üçüncüsü, əsas səbəb mən belə düşünürəm ki, Qubadibadoğlu bu hakimiyyətin bütün o iqtisadi göstəricilərini demək olar ki, öz hesablamaları ilə, dəqiq hesablamaları ilə alt üst edirdi. Və buna görə də bu hakimiyyətdə, xüsusilə İlham Əliyevdə ona qarşı qısqanclıq yaranırdı. Amma mənə elə gəlir ki, belə insanları, təkcə Azərbaycan üçün yox, bütün dünya üçün deməli, əhəmiyyətli olan belə alimləri qiymətləndirmək lazımdır. Onun o elmindən, bilindən istifadə eləmək lazımdır. Nəinki onu həbs etmək lazımdır. Bu bir, ikincisi, onun həbsi çox qəribə bir ssenari üzrə quruldu. Siz özünüz də bilirsiniz, əvvəl onu fetoçu kimi qələmə verdi. Bəli. İkincisi, onu çox gülüş bir məsələdir ya. Adi bir uşaq da buna elə bir gülər. Sonra da onu dollar istehsal edən bir insan kimi qələmə verdilər. Saxta dollar hazırlama, əldə etmək. İndi siz özünüz fikirləşin. Qubadibadoğlu sıradan bir adam deyil. Qubadibadoğlu İngiltərə Üniversitesinde, İktisad Üniversitesinde ders deyir. Özünüz yaxşı bilirsiniz ki, oradakı əmək haqqı ilə buradakı əmək haqqı bir deyil. Təbii. Təsəvvür edincə elə bizim bir 15-20 ildə qazandığımız o bir ayda qazanır. Və onun da pula ehtiyacı yoxdur. O istənilən cürə öz biliyi ilə, bacarığı ilə pul qazana bilər. Ona lazım idim ki, məsələn, dollar kəssin. Görün, nə qədər elə bir paradoksal bir, elə bir ittiham irəli sürürlər. Bu ssenarini düşünən, mən sizə deyim ki, çox ağılsız, dərrakəsiz, belə necə deyim ki, bu ağlasılmaz bir ittihamdır. Bəli, mən Qubadibadoğlu'nun həbsinə etiraz edirəm. Dönə-dönə və hakimiyyəti Qubadibadoğlu'nun tezliklə azad olunmasını tələb edirəm. Əvvəl məllim, Qubad bəyin həbsindən sonra sizin kimi onun həbs olunmasına etiraz edənlər də çoxdur. Ancaq fərqli yanaşmalar da var. Hətta bəzi ziyalılar var ki, onu Soros fondunun layihəsi kimi qeyd edirlər. Sizin bu barədə düşüncələriniz nədən ibarətdir? Mən sizə deyim ki, əlbəttə ki, bizim ölkəmiz
Cavtaklar ve meddahlarla doludur. Elbette ki, hakimiyyətin sırasında dayananlar, hakimiyyətdən qidalananlar, hakimiyyətin mənafiyyini müdafiə edəcəklər və Qubadova doğruluğu da təsdiqləndirəcəklər. Ancaq mən sizə deyim ki, Azərbaycan xalqının 90% Qubadova doğruluğunu tanıyır, bilir, onun kim olduğunu belə çox gözəl qiymətləndirir və Qubadova doğruluğunun həbsinə ümumiyyətlə ehtirazını bildirir. Sorğu da keçirildi bu yaxınlarda, bilmirəm, baxdığımız üzrə sosial şəbəkədə göstərildilər. Əksər insanların hamısı deyir ki, belə bir insanı həbs etmək sadəcə olaraq hakimiyyət üçün utancdır. Şəxsən İlham Əliyevə utanc gətirər, əskiklik gətirər. Gərək İlham Əliyev belə bir qısqançlığa yol verməzdi. İsmaiyyətin narazılığını, etirazını yetərli hesab edirsiniz bu məsələ ilə əlaqədar? Əlbəttə, çox yetərlidir. Çünki belə bir insanı saxta ittihamla, ümumiyyətlə təkcə bu birinci səfər deyil ki, siz özünüz görürsünüz ki, bütün kim ki baş qaldırır, kim ki səsini ucaldır, onu ya nəşə ilə ittiham edirlər, cibirə nəşə qoyurlar, ya müxtəlif səbəblərə, ya dələduzluqda ittiham edirlər və belə-belə müxtəlif səbəblər qoyurlar. Hamısı saxta səbəblərdir, yalan səbəblərdir. Bu hakimiyyətin başdan ayağa bütün o məhkəməsi, qanunu, divanı, hamısı yalanlardan ibarətdir. Bunu hamı gözəl bilir. Amma eləsi var ki, sadəcə olaraq səsini çəkir içinə, danışmamağı daha üstün hesab edir. Ancaq mənə elə gəlir ki, danışmaq lazım. Yeri gələndə bu Sədi Şirazinin bir sözü var. Deyir ki, ədəb sahilsa da məclisdə susmaq, məsləhət zamanı danışmaq gərək. İki şey insana nöqsan sayılar. Yersiz susmaq ilə yersiz danışmaq. Mənə gəlir ki, bu məsələdə susmaq çox günahdır. Susmaq olmaz. Mən bütün ictimaiyyəti də səsləyirəm. Bəzisi vəzifəsindən qorxur, bəzisi işindən qorxur, bəzisi tutulacağından qorxur. Ancaq mən məsələn şəxsən qorxmuram, çəkinmirəm. Necə deyərlər? Yəni, Qubadova doğruluğunu tutublar, məni də ondan o tərəfə tutsunlar. Eyni yoxdur. Ancaq mənə elə gəlir ki, hakimiyyət bu barədə çox səhvə yol verir, yenə də deyirəm. Ümumiyyətlə, mən elə burdan İlham Əliyevə səslənirəm. İlham Əliyev, bu sizin üçün bir utancdır. Belə bir insanı, Azərbaycan üçün böyük, qiymətli bir insanı, iqtisadçı alimi, onun yetişdirdiyi tələbələrin elə bir sayı hesabı yoxdur. Azərbaycanda da fəaliyyət göstərirlər, xaricdə də fəaliyyət göstərirlər. Belə bir səhvə nağ yol verirdi İlham Əliyev. Özdə aydın məsələdir ki, bu sifarişli həbsdir, İlham Əliyevin sifarişidir. Və mən buradan İlham Əliyevə səslənirəm, Qubadova doğrunu təcili, tezliklə azad etmək lazımdır. Əvvəl məlum, yəqin məlumatınız var, Qubad bəyin həbsindən əlaqədər Amerika, Böyük Britaniya, Almanya və Fransa səfirləri birgə bəyanatla çıxış edirlər. Sizcə Azərbaycan hakimiyyəti bu bəyanatları nəzərə alacaq mı? Qubad bəyin hüquqlarını müdafiə komitəsi yaradılıbdı. Mən də orada iştirak edirdim. 21 nəfərdən ibarət. Bəli. Onlardan 6 nəfər deyəsən xaricdədir, qalanları buradadır. Bu komitənin sədri də Cəmil Həsənlidir. Və bu komitə öz işini görüb və beynəlxalq distansiyalara məlumat verilibdir yazılı şəkildə və səfirliklərə. O səfirliklərdən də əlbəttə ki, bu Qubad bəyə qarşı qaldırmış ittihamlara elə bir
sert münasebetler gösterdik ve hakimiyetin bu ithamlardan el çekmeye sesliydi. Yani beyanat verirler. Böyle bir şey. Ümumiyyətlə, ictimai siyasi mövqeyi olan adamların son vaxtlar həbsi müşahidə olunur. Bilirsiniz ki, bundan bir müddət öncə iş adamı, iqtisadçı Nazim Bəydəmirli həbs olundu. Bəydəmirli həbs olmuşdu, bəli. Ondan əvvəl isə Gədəbəyin Söyürlü kəndində insident baş vermişdi. Yəni, bu hadisələrin bu cür ardıcıllığı Azərbaycan üçün nəticəsi necə olacaq sizcə? Ümumiyyətlə, bu nəyə hesablanır bu cür addımların baş verməsi? Söyün açıq bu sualınıza cavab vermək üçün gərək biz elə bir ölkədə yaşayırıq ki, sanki elə ki, bu cungliyə deyirləri elə bir ölkədir. Burada qayda qanun yoxdur. Bu proqnozu siz dediyinizə demək, ancaq o ölkədə ola bilər ki, orada bir qayda qanun olsun, nəyəsə idarə etmədə bir sistem olsun. Sadəcə olaraq, qanunla, kənar qanunlarla idarə olunan bir ölkədir sözün açığı. Bugün Bəydəmirlini tuturlar, sabah o birisini tuturlar. Sadəcə olaraq, kim ki baş qaldırır, kim ki düz sözü deyir, onun müxtəlif ittihamlarını məsələn həbs edirlər. Bunda eyni zamanda indi bu Söyüdlü hadisəsinə məsələn gələk. Elə mən onu demək istəyirdim. Söyüdlü hadisəsində siz özünüz gördünüz ki, burada cəmaat nə istəyirdi? Cəmaat kənd cəmaatıdır. Kənd cəmaatına nə lazımdır? Heyvanların örüşü lazımdır. İnsanların sağlamlığı lazımdır. Bir vaxt biz Gədəbəyin kartofusu ilə öz aramızda fəxr edirdik və onu ləzzətinə yeyirdik. İndi o kartofu da zəhərləyirlər. Orada istehsal olunan süt də, qatıq da, hamısı da zəhərlənir, ət də zəhərlənir və oradan göndərilir Bakıya, eyni zamanda Bakıdakı insanlar da zəhərlənir. Gədəbəyin cəmaatı nə istəyirdi? Deyir ki, bizim sağlamlığımızı əlimizdən almayın da. Heç olmasa, neyirsiniz, eləyin, bizim sağlamlığımızı əlimizdən almayın. Lakin polislər gördünüz ki, o insanların, dinç insanların üstündə necə cəza tədbiri gördülər. Yaxşı, o polis gördünüzmü, o anası yaşında qadının gözünə qaz püskürür. Bu hansı ölkədə görülübdür? Ayət deyim, və yaxud da yıxır yerə başlayır təpiklə. Bütün Azərbaycan xalqı gördü bu hadisiyi. Bunların hamısını görübsə, bir neçə müddətdən sonra prezident özü çıxış elədi və dedi ki, burada ən özünü ləyaqətli aparan yalana bax siz. Siz yalana baxın. Dedi, burada özünü ən ləyaqətli aparan elə polis olubdur. Əgər doğrudan da polis belə ləyaqətli aparıbsa, da mənim sözüm yoxdur. Nə deyə bilərəm? Əmvəl məlum, başqa mövzuda fikirlərinizi eşitmək də maraqlıdır. Bildiyimiz kimi siz 1-ci Qarabağ müharibəsində iştirak etmişsiniz, rota komandiri olmuşsunuz. Azərbaycanda hərbi idarə etmədə açıq məlumatınız olan bir şəxsiniz. Yəqin ki, mətbuatı izləyirsiniz, tez-tez əskərlərin intihar halları baş verir. Elə 26 yıl tarixində bir gündə 2 Azərbaycan əskərinin intihar xəbəri yayıldı. Sizcə bu hadisələr nədən qaynaqlanır? Hərbidə olan idarə etmədən, yoxsa əskərlərin özlərinin psixoloji durumundan nə səbəb? Bunun səbəbi əsas ondan var ki, mən qeyd elədiyim kimi, bəli, mən komandir olmuşam. Mən o əskərlərin komandiri yox, mən əskərlərin atası olmuşam. Və bir dəfə televiziyada bu halda əskərlər, bizim əskərlər, yəni mənim komandir olduğum əskərlər çıxıydılar. Onlar özləri etiraf edirdilər ki, Əmbər müəllim bizim atamız olubdur. Yəni necə? Həm onların sağlamlığının qayısına qalmışam. Mən həmişə komandir olmaqla bərabər eyni zamanda çiynimdə tibbi ləvazimatları gətirirdim, tibbi çanta gətirirdim. İstənilən vaxtı, istənilən anda o əskərlərə kömək eləməyə hazır idim. Sonra onların təmizliyinə, ondan sonra onlarla yaxşı səmimi söhbətlərimə nə? Yəni komandir kimi yox, bir-birə ataq kimi, valideyn kimi. Çünki o vaxtı mənim komandir olduğum əskərlərin hamısı demək olar ki,
onun sinifi təzəcə qurtarmış uşaqlardı. 10-11 sinifi qurtarmış uşaqlardı. 18 yaşında. Tabeliğinizdə nə qədər əskər var idi Ənvər müəllim? Tabeliğində 40 nəfər əskər vardı. 40 nəfər. Sonra birdən gördüm döyüşə gedəndə 25 nəfərlə gedirdi. Posta dayanırdı 40 nəfər. Ama dövüşe girəndə sözün açı, o əsgərlərin içində xəstəsi də vardı, biraz əsiz ayıqsızlar da vardı. Əsas dövüşe girəndə biz 25 nəfərlə gedirdik dövüşe. O dövüşdə də inanın ki, birinci növbədə özüm irəli gedirdim. Əslində komandir arxada olmalıdır. Mən öndə gedirdim ki, güllə dəysə də cəhənnəmə qoy mənə dəysin ki, valideyn sabah gəlib mənim yaxanımdan tutmasın ki, niyə sən ölməmsən, mənim balamı öldürmüsən. Mən bunların hamısını düşünmüşəm. Yəni, dediyim o ki, əskərlərə qayğı lazımdır. Mən o keçmiş çıxışlarımda da tez-tez təkrar edirəm. Məsələn, bir belə şəhidlərimiz oldu. Hələ o əskərlərin özünü intihar etməsini demirəm. Hələ bir belə şəhidlərimiz oldu. O şəhidlərə, bir belə qazilərimiz oldu. O qazilərə hansı dövlət qayğısı var? Əgər dövlət qayğısı varsa, ola bilsin ki, desinlər ki, sən düz demirsən, dövlət qayğısı var. Əgər dövlət qayğısı varsa, o qazilər nə intihar edirlər? Yəni, müharibə görmüş insanlardır. Bunlar nə intihar edilməlidir? Əgər bu insanın vəziyyəti yaxşıdırsa, sosial durumu yaxşıdırsa, bu nə intihar edilməlidir? Əlbəttə ki, vəziyyəti pisdir, onların o çıxışlarına da baxırıq, görürük. Dövlət tərəfindən qayğı göstərilmir. Və məsələn, tutaq ki, 80 manat pul verirlər. Amma eləsi var, heç o 80 manatı da vermirlər. Və onların da tələbi yerinə yetirilmir. Veteran statusu ala bilmir, bəli. Mən sizə deyim ki, mən 92-ci ildə müharibədə olmuşam. Amma o 92-ci ildə olan müharibənin bütün o izləri mənim beynimdədir, ürəyimdədir. Və bu dəqiqə bədənimdə qəlbə gəldirir. Yəni, psixoloji cəhətdən o insanlar ki var, o insanlarla ehtiyatlı olmaq lazımdır. Sualıma cavab almaq istədim, Ənvər müəllim. Bu əskərlərin intiharları niyə baş verir orduda? Mən yenə də deyirəm, onların qayğı yaxşı göstərilmir. Yaxşı psixoloji söhbətlər aparılmır. Başqa nə ola bilər ki? Kim özünü öldürər? Ya da buradan gedəndə o tibbi müayinədən yaxşı keçirilmir, düz keçirilmir. İntihar edənlər ümumiyyətlə psixoloji problemləri olan insanlardır. Əlbəttə ki, onlar yəqin ki, incidirlər, yəqin ki, ümumiyyətlə yaxşı baxılmır. Əskərlərə birinci yaxşı qayğı lazımdır. Orduza ümumiyyətlə yaxşı nizam-intizam lazımdır. Nizam-intizam. Mən bilmirəm, indi sizin sualınıza cavab verdim yoxsa yox, ancaq mənə rica ki, mənim düşündüyüm babıdır. Başqa nə ola bilər? Niyə də əskərlər intihar eləməlidir? Və yaxud da ola, təkcə intihardan olmur ki, indi mən sizə bir şey deyim. O müharibədə, yəni döyüşdə şəhid olmaq bu adi bir şeydir. Da. Döyüşən əskər şəhid olar. Buna biz belə baxırıq. Ancaq yaxşı döyüş getməyən vaxtı, yəni sülh vaxtında əskər ölümü nə deməkdir? Bu, əlbəttə ki, komandirlərin yaratmazlığı, ondan sonra o zampalit deyirlər, onların əskərlərlə düzgün tərbiyəli söhbətlər aparmaması və s. və ilaxır. Bax, çoxdur, səbəb çoxdur ümumiyyətlə. Ümumiyyətlə, orduda nizam-intizam əzəldən çox pis olubdur. Bax, mən sizə deyim, o tərtər hadisələrin baş verilməsi də elə orduda nizam-intizamın yaratmazlığından xəbər verilmirmi? Təbii ki. Böyük bir və bunlardan, hadisədir. Və bunlardan məgər İlham Əliyevin xəbəri yoxdurmu? İlham Əliyevin çox yaxşı xəbəri var. Ancaq ya bacarmır, ya da deyir elə belə olmalıdır. Qoy elə millət qırılsın. Bəs salam. Ənvər müəllim, bugünlərdə baş verən daha bir hadisə
ölkə istimaiyyətinin müzakirəsindədir. Bu günlərdə Latın buraxılış məntəqəsində Ermənistan tərəfindən 19 böyük yük maşınlarının dayanması və onların Qarabağda yaşayan ermənilərə humanitar yardım adı ilə ərzaq keçirmək istəyi böyük bir ajotaj yaradıb. Ermənilər beynəlxalq güclərin səyi ilə Azərbaycana təzyiq göstərməyə çalışır. Keçmiş bir döyüşçü kimi bu hadisələr barədə nə düşünürsünüz? Azərbaycan ermənilərin humanitar yüklərini Qarabağa buraxmalıdırmı? Yoxsa onlara təklif olunan Xankəndi Ağdam yolunun istifadə edilməsində israrlı olmalıdırmı? Əlbəttə Xankəndi Ağdam yolundan istifadə edib keçməlidir. Haradan göstərilər o yolu? Əgər bu doğrudan da humanitar yardımdırsa, hələ bilmir o humanitar yardımdır, yoxsa humanitar yardımın içində nələr var. Bir o qədər tir maşınlar. Eyni zamanda Amerika senatı da buradan hökumətə səsləndi ki, bəs bizim o humanitar yardımları niyə bıraxmırsın? Yəni ki, bunun hamısı yəni gələcək təxribatdan xəbər verir. Azərbaycan mənə gəlir ki, axıra qədər israrlı olmalıdır, hansı yolu göstərirsin. Çünki ərazi Azərbaycan ərazisidir. Mən sənə hansı yoldan deyirəmsə, keç, o yoldan da keçməlisən. Tarif etdi. Özdə mənə gəlir ki, o yüklərin hamısı diqqətlə yoxlanılmalıdır. Orada ermənilər artıq gələcək təxribatlara yol açır, hazırlaşırlar. Ona görə də o yüklərin hamısı diqqətlə yoxlanılmalıdır. Bilmirəm, itlə yoxlanılmalıdır, ya müxtəlif cihadlarla yoxlanılmalıdır, mənə yoxlanılmalıdır, axırı yoxlanılmalıdır. Ümumiyyətlə, gedişatdan nə gözləyirsiniz? Yəni, yeni bir müharibə ehtimalı var mı sizcə? Yoxsa elə bu bir dünyaya göstərirdi, ermənilərin bir humanitar fəlakət şovsudur? Yox, bu böyük müharibə mənə necədir ki, gözlənilmir böyük müharibə. Amma xırda-xırda elə bu, o da müharibədir da. Xırda-xırda atırlar, ya, bizdən şəhid olanlar niyə şəhid olmalıdır? Əgər müharibə qutarıbsa, biz axı 10 noyabrda müharibəni qutarmışdıq dırnağı arası. Bəs indi niyə şəhidlər olmalıdır? Xırda-xırda şəhidlər olar, amma elə böyük müharibənin olması mənə elə gəlir ki, heç beynəlxalq aləm də buna yol verməz. Bax, belədir. Çox sağ olun, Ənvər müəllim, təşəkkür edirəm. Sağ olun, Allah kömək olsun.